Dəyərli Kanal 13 izləyiciləri, mən Anar Orucov Kanal 13-ün rəhbərliyində təmsil olunan bir şəxsəm. Və sizə məlumat vermək istəyirəm ki, Kanal 13 yaxın vaxtlardan etibarən maraqlı video blog çəkən şəxslərin bloglarının Kanal 13-ün YouTube səhifəsində yayımlanması layihəsinə başlayacaqdır. Əsas məqsədimiz Azərbaycanda video blogçuluğun inkişafına töhfə vermək və bununla bağlı səsinin eşidilməsinə ehtiyacı olan insanların səsini eşitdirməkdir. Bu video müraciətimin səbəbi də ondan ibarətdir ki, bu ilk video blog olaraq mən təqdim edirəm, şəxsi video blogum olaraq və sizə bildirmək istəyirəm ki, sizin hər biriniz bu videonu izləyən və yaxud da elə bir tanış olan ki, bu video ona çatarsa, o şəxsin bu barədə məlumatı olarsa video blog çəkib göndərə bilər bizə, başına gələnləri, maraqlı hadisələri, hər hansı bir hadisəyə etirazını, ölkədə baş verən neqativlərlə bağlı hadisələri, eləcə də ölkədə hər hansı pozitiv bir hadisə ilə bağlı öz fikrini bildirmək istəyirsə, çox sadə bir şəkildə telefonla bunu çəkib Kanal 13-ə yollaya bilərsiniz və bu video bloglar, bu video materiallar jurnalistika standartlarına cavab verdiyi təqdirdə, heç kimi təhqir etmədiyi təqdirdə, maraqlı məzmun və məna kəsb etdiyi təqdirdə Kanal 13-ün efirinə veriləcəkdir. Bildirmək istəyirəm ki, Kanal 13-ün YouTube səhifəsinin 100 minə yaxın izləyicisi var və bu izləyici hesabına görə biz düşünürük ki, maraqlı video bloglar daha çox insan kütləsini əhatə etməklə Azərbaycanda populyarlıq qazana bilər. Buna görə də bizimlə olmağınızı sizdən xahiş edirik və istənilən video blogunuzu, maraqlı çəkilişlərinizi bizə göndərə bilərsiniz. Öncədən hər birinizə təşəkkürümüzü bildiririk.